Ermənilərin Kəlbəcərdən miskin köçü başladı. Çərçivələri, unitazları da aparırlar. Xəbər verdiyimiz kimi noyabrın 15-də Kəlbəcər rayonu Azərbaycana təhvil verilir. Bu, Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin hərbi sahədəki möhtəşəm uğurlarımızı məharətlə siyasi diplomatik müstəvidə keçirməsi ilə baş tutdu. Belə ki, qalan torpaqlarımız müharibəsiz, qansız, şəhidsiz geri qaytarılır. Qarabağ müharibəsində uğursuzluğa düçar olan Ermənistan hökumət tərəfindən işğal zamanı torpaqlarımıza qanunsuz yerləşdirilən ermənilərin köçürülməsinə başlanılıb. BBC-nin hazırladığı video reportajda razılaşmaya uyğun olaraq ermənilərin Kəlbəcəri tərk etdiyini təsdiqləyir. Videodan görünür ki, ermənilər aparılması mümkün olan hər şeyi özləri ilə götürürlər. Onlar hətta pəncərə çərçivələrini, unitazları belə aparırlar. Ermənistan hər zamanki kimi mənfur xislətini göstərir. Torpaqlarımız işğalda olan zaman maddi mədəniyyət abidələrimiz dağıdılıb, talan edilib. Elə köç zamanı da işğal olunmuş ərazilərdə maddi mənəvi sərvətlərimizin dağıdılması və qarət olunması davam edir. Ərazini tərk edən erməni əhali isə gedərkən apara bilmədikləri şeyləri, meşələri yandırır, məhv edirlər. Təbii ki, bu onların necə vandal olduqlarının növbəti bir sübutudur. Prezident İlham Əliyev Interfax agentliyinə müsahibəsində də ermənilərin işğal altında olan torpaqlarımızda törətdiyi talançılıqdan danışmışdı. Biz Füzuli şəhərini işğaldan azad edəndə orada bircə salamat bina tapa bilmədik. Təsəvvür eləyirsinizmi, bütün şəhərdə, halbuki orada 10 minlərlə insan yaşayırdı. Bircə binada qalmayıb. Mənə zəng vurdular, dedim ki, bayrağı dirək üzərində qaldırın. Görün, onlar nə eləyiblər. Ağdamın, Cəbrayıl rayonunun xarabalıqlarına baxın. Hər şey dağıdılıb. Elə bir burdan vəhşilər keçiblər. Elə bir bunlar insan deyilmiş. Onlar hər şeyi söküb dağıdıblar. Evlərin damlarını, pəncərə çərçivələrini, hətta unitazları da. Bu sadəcə quldurluqdur. Qanunsuz yerləşdikləri torpaqlardan çıxmalı olan ermənilər ekoloji terror törətməkdən, təbiətə ziyan vurmaqdan da geri qalmırlar. Bu bir daha onların barbarlığından xəbər verir.